neyse, icazə verin, bu məsuliyyətli və təntənəli anda sizə bir sualla müraciət edin. Anar bəy, siz Gülnar xanımı öz sevimli nömrəniz kimi qəbul edirsiniz. Bəli. Anar bəy, Gülnar xanım, bu andan siz Nar Mobile şəbəkəsinin qanunlarına görə qanuni sevimli nömrələr elan olunursunuz. Nar Mobile'dan 5 ədəd sevimli nömrə, gündüz zənglər 50% endirimlə, gecə zənglər 1 dəqiqəsi cəmi yarım qəpiyə. Sevimli nömrələrini indi seç, 77-73-ə zəng et.